إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين. أما بعد، bugündən Allahın izni ilə mədrəsəm layihəsində yeni bir kitaba, sayca 6-cı olan kitaba başlayırıq və bu kitab da Şeyx Übeyd Cəbirinin, Allah onu qorusun, İthaful Uquli bi Şarhi Səlasətil Usul adlı kitabıdır. Yəni, üç əsasın şərhi ilə ağıllara hədiyyə. Yəni, tərcümə eləsək, belə çıxar. Yəni, qısa olaraq, üç əsasın şərhi və üç əsas kitabı da bilirsiniz ki, Şeyx Muhammed ibn Abdülvahabın, rahiməhullah, kitabıdır, risaləsidir, kiçik risaləsidir və bunu barədə siz eşitmişsiniz yəqin ki, kitab barədə və bilirsiniz ki, çox mühüm kitablardan sayılır və bütün elm tələbələrinə məsləhət olan kitablardandır. Əlaxsus da elmi yeni tələbə etməyə başlayan tələbələrə çox faydalı olan kitabdır. Və kitabın mövzusu da üç əsasdır. Yəni, qəbirdə bizdən, hər kəsdən soruşulacaq üç sualdır. Yəni, Rəbbin kimdir, dinin nədir və sənə göndərilən o insan, o kişi kimdir, onu barədə nə deyə bilərsən? Yəni, Peyğəmbərin kimdir? Bu üç əsas dinin, tövhidin üç əsasıdır. Və bu barədə olan kitab təbii ki, çox mühüm və çox faydalı olmalıdır. Və müəllif bunu qısa olaraq, qısa risalədən bu ibarətdir. Və bu kitab İslam alimləri tərəfindən böyük ehtimam görüb. Bir çox alimlər, bir çox şeyxlər bu kitabı şərh ediblər. Və mənim bu dəfə seçdiyim bu şərh isə müasir şeyxlərimizdən olan Şeyx Übeyd Cəbirinin şərhidir. Çünki bir çox şərhə baxdıqdan sonra həm dilin asanlığı üçün, çünki bizim mədrəsəm layihəsinin əsas məqsədlərindən biri də odur ki, ərəb dilini öyrənən tələbələr də xunuşdan və tərcümədən faydalana bilsinlər və bu kitab doğrudan da ləfsi asan olan kitablardandır və həmçinin mənanı şərhi lazım olan şəkildə əhatə eləyib və ondan da əlavə müasir zamanımıza da uyğun gördüm bu şərhi, ona görə də bu şərhi seçdim. Kitabın adına gəldikdə, kitabın özünün adı, yəni şərhin yox, kitabın adı Sələsətül Usuli və Ədillətuhə, üç əsas və onların dəlilləridir və ərəb dilinə maraqlanan qardaşlar üçün deyirəm ki, Sələsətül Usul, yəni mudaf iləkdir və burada əslində təqdirdə hədihi sələsətül usul. Yəni, sələsə sözü burada xəbərdir, onun mübtədəsi isə təqdirdədir. Və bir şey də qeyd eləmək lazımdır. Bunu Şeyx Salih Əli Şeyx, Allah onu qorsun, öz şərhində qeyd eləyir ki, bu kitaba həmçinin bilirsiniz ki, Əl-Usulü Sələsə deyirlər. Və hər iki adla kitab məşhurdur. Və hətta çap olunan kitablarda da baxarsınız ki, Əl-Usulü Sələsə kifayət qədər rast gəlinir. Lakin Şeyx deyir ki, Şeyx Salih Əli Şeyx, bu kitabın, bu risalənin daha doğru adı məhz Sələsətül Usuldur. Çünki deyir, Əl-Usulü Sələsə başqa bir, bundan kiçik olan bir risalənin adıdır. Yəni, o daha çox uşaqlar üçün olan Şeyx Muhammed bin Abdülhabın yazdığı başqa bir, bundan daha kiçik olan bir risaləsinin adıdır və hər iki adda risalə olduğuna görə çoxu bunların arasında qarışdırır. Lakin bizim əlimizdə olan bu məşhur risalənin adı Sələsətül Usuli və Ədillətuhə. Ondan sonra kitabın keçmək tərzimizdəki həmişəki kimi olacaq. Yəni, çalışacağım ki, aramla ərəb dilində başa düşüləcək səviyyədə oxuyum və tərcümə eləyim və ehtiyac olmayan yerlərdə artıq izah eləməyəcəm. Şeyxin şərhi ilə kifayətlənəcəm. Allahdan istəyirəm ki, Allah-u Teala hamımız üçün
bu kitabı və bu kitabı oxumağı faydalı eləsin. Və əlimizdə, mənim əlimdə olan kitab bu şərhin üçüncü çapıdır, sonuncu çapıdır. Lakin sizə göndərilən elektron variant isə kitabın ikinci çapıdır. Ona görə də ola bilər ki, orada bəzi fərqlər olsun. Qalə el-Musannifu rahimahullah. Kitabın müəllifi, Allah ona rəhmət eləsin, yəni Muhammed ibn Abdülvahab demişdir. Bismillahirrahmanirrahim. Mərhəmətli, rəhmədən Allahın adı ilə. İ'ləm rahiməkallahu ənəhu yəcibu aleynə təəllümü arba'i məsail. Bil, Allah sənə rəhm etsin. Bil ki, bizə dörd məsələni öyrənmək vacibdir. Əl-məsələtül ulə. Birinci məsələ, əl-ilmu, ilm. Və huvə mərifətullahi və mərifətü nəbiyyihi və mərifətü dinil-İsləmi bil-ədillə. Və ilm də nədir? Allahı, onun peyğəmbərini və İslam dinini dəlilləri ilə bilməkdir. Birinci bizə vacib olan məsələ elmdir. Biz vacibdir ki, bilək. Nəyi bilək? Bu üç məsələni. Allahı, peyğəmbərini və dinini dəlilləri ilə. Əs-səniyyətu əl-əməlu bihi. İkincisi, bu bildiyimiz elmə əməl etməkdir. Əs-səlisətu əd-dəvətu iləyhi. Üçüncü məsələ, bu bildiyimiz, əməl etdiyimiz elmə nə etmək? Dəvət etməkdir. Ar-rabiətu əs-sabru ələl-əzə fih. Dördüncü məsələdə bu yolda əziyyətlərə, bizə olan əziyyətlərə səbr eləməkdir. Bu dörd məsələni bilməyimiz vacibdir. Və Şeyx Beyd Həfizahullah şərhə başlayır və deyir, Qavluhu rəhməhullah, iləm rəhməkallah ilə əxiri. Hədihi cümlətu i'tədə kəsirun min əhlil ilmi təsdira kutubihim bihə limə təştəmilu aleyhi min ləftin nazar. Deyir ki, müəllifin bil Allah sənə rəhm etsin sözü, cümləsi, bunu bir çox alimlər, bir çox kitab yazanlar bundan istifadə edir. Yəni, kitablarına başlayanda belə bu növ cümlələrdən istifadə edirlər ki, fikri özünə, kitaba cəlb eləsinlər. Əni, fi qavlihi iləm. Yəni, bil ki, sözü ilə başlayırlar kitablarını ki, artıq fikrin kitabda olsun və biləsən ki, bu mühüm bir şeydir, bunu bilməlisən. Və huvə amrun və tənbih. Və burada həm əmr var, bil və tənbih var. Yəni, diqqətə çatdırmaqlar. Tənbihu səmi'i limə yulqa iləyhi minəl kələm li əhəmmiyyəti. Burada səni eşidəni tənbih eləyirsən, yəni onun diqqətini özüvə köklüyürsən ki, mənim dediyim şey, yazdığım şey əhəmiyyətlidir. Fikir ver, diqqətli ol. Kəmə ənəl cümlətə təştəmilü ələd-duai bir rəhməti lil-muxatab, rəhmək Allah. Həmçinin bu cümlədə müraciət etdiyin, xitab etdiyin insana duan var burada. Ona rəhmət dilirsən ki, Allah sənə rəhmətsin. Və hədihil məsailu tətəalləqu bil-əməli. Arba'u məsail. Və hiyə məsailu əməliyyətun fid-din. Və deyir, bu məsələlər əməllə əlaqəlidir. Bu, dində əməli dörd məsələdir. Yəni, əməllə əlaqədar dörd məsələdir. Qavluhu əl-məsələtül ulə əl-ilm. Əl-məsələtül ulə əl-ilmu ziddül cəhl. Müəllif deyir ki, birinci məsələ ilm və şərh eləyən də deyir ki, ilm cahilliyin ziddidir, əksidir. Və huvə idraku həqiqəti şeyi alə mə hiyə aleyhi idrakən cəzimə. Və elmin tərifini gətirir ki, elm nədir? Elm bir şeyin həqiqətini qətiyyətli şəkildə idrak eləməkdir. Bir şeyin həqiqətini qətiyyətli şəkildə idrak eləməyə, başa düşməyə, bilməyə elm deyilir. Sümmə fəssəral ilm fəqalə və huvə mərifətullahi və mərifətü nəbiyyihi və mərifətü dinil-İsləmi bil-ədillə. Sonra elmi təfsir eləyir, açıqlayır ki, bizim nəzərdə tutduğumuz elm hansıdır? Allahı, Peyğəmbəri və İslam dinini dəlilləri ilə bilməkdir. Mərifətullahi hiyəl imanu bihi vəl imanu billahi yəqtədil imana bi vücudihi vəl imana bi rububiyyətihi vəl imana bi uluhiyyətihi vəl imana bi əsmaihi və sifatihi.
Demək, Allahı tanımaq, Allaha iman gətirməkdir. Və Allaha iman etmək, Allaha iman gətirmək də dörd şeyi özündə əhatə eləyir. Yəni, Allaha iman etmək deyəndə dörd şeyə iman etmək nəzərdə tutulur. Birincisi, Allahın mövcud olduğuna, Allahın varlığına iman etmək. İkincisi, Allahın tək Rəbb olduğuna iman etmək, rububiyyəyə. Üçüncü, Allahın tək ilah olduğuna, tək haqq ilah olduğuna, yəni uluhiyyəyə iman etməkdir. Və dördüncü də Allahın isimlərinə və sifətlərinə iman etməkdir. Demək, Allaha iman bu dörd şeyi özündə əhatə eləyir. Sonra davam eləyir və deyir ki, وَمَعْرِفَةُ نَبِيِّنَ مُحَمَّدٍ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ الْإِيمَانُ بِأَنَّهُ رَسُولٌ مِنَ اللَّهِ Və Muhammed Peyğəmbərə sallallahu aleyhi ve sellem iman etmək də onun Allah tərəfindən göndərilmiş elçi olduğuna iman etməkdir. Mərifətü dinil İslami bil ədillə İslam dinini dəlilləri ilə bilmək. Hədihil cümlətü tənbihun iləl qaidətillət istənbatahəl uləmə'u minəl kitəbi və sünnə. Bu cümlə İslam alimlərinin Quran və sünnədən çıxartdığı bir qaydaya işarə edir, bir qaydaya diqqət çəkir. Və tilkumul qaidə və bu qayda da Əl-aslu fil ibadətil mən'u illə binassin. Bu qayda odur ki, ibadətlərdə əsil olan, yəni əsas olan qadağadır. Yalnız dəlili olan şeylərdən başqa. Yəni, ibadətlərdə əsil odur ki, hər şey qadağan olunub, olmaz. Yalnız nə olar? Nəyə ki, Quran və sünnədən dəlil var. Fəttədəyyunu və təqarrubu və təəbbudu lilləhi lə yəkunu illə bin nassı sahihi sarih. Ona görə də Allah Taalaya ibadət etmək, ona yaxınlaşmaq, yəni din nə olmalıdır? Yalnız açıq aydın səhih olan bir dəlilə əsaslanmalıdır. Fəleysə lil ictihədi məcəlun fi isbəti şeyin minət təəbbud və ibadətdə ictihadın Yəni, kimsə özündən içtihad eləsin, rəy versin ki, məncə bu belədir, onun yeri yoxdur. Yəni, sən heç bir ibadəti içtihadla, kimisə rəy ilə ispat eləyə bilməzsən. Və hədə dəlilu immə kitabun və immə sünnə. Yəni, bu yalnız dəlillə olmalıdır və bu dəlil də nədir? Ya kitabdır, yəni Quran-ı Kərimdir və ya sünnətdir. Yəni, Peyğəmbər s.ə.v-in səhih hədisləridir. Və immə icma'un ən sələfil ümməti alə ənnə allaha əmara bi kədə. Və ya sələflərin, yəni bizim ümmətin sələfinin, yəni sahabələrin, tabinlərin icmasıdır ki, Allah da bu şeyi əmr eləyib. Aydındır, demək, ibadət məsələləri, Allaha yaxınlaşmaq məsələləri yalnız üç şeydən götürülə bilər. Quran-ı Kərimdən, səhih sünnədən və ya icmadan, sələfin icmasından. Sonra deyir ki, yurva an əmiril müminin Ali ibn Əbi Talibin radiyallahu anhu ənəhu qal, ləu kənə dinu bir rəyi, ləkənə batınul xuffi əvlə bil məsihi min əhləh. Deyir ki, müminlərin Ali ibn Əbi Talib, Allah ona razı olsun, ona rəvayət olunur ki, o belə demişdir. Əgər din rəy ilə olsaydı, yəni kimisə rəy ilə, kimisə fikri ilə olsaydı, onda Xuflara məsc çəkənə daha düzgün olardı ki, onun altına məsc çəkəsən, yəni içinə məsc çəkəsən, üstünə yox. Sonra şeyx davam edir və deyir ki, Və hədə məttəfəqat əleyhi kəlimətül əimmə, əmətül İslami min əshəbil mədəhibil ərbəəti və qeyrihim ələ ənəd dinə bi dəlil. Və bu məsələ də imamların, İslam imamlarının, alimlərinin ittifaq etdiyi bir məsələdir. İstəyir dörd məzhəb imamı olsun, istəyir başqaları, hamı ittifaq eləyiblər ki, Din yalnız dəlillə olur. Və kəlamul İmam Malik rəhməhullah yəqulu bə'də dərsihi və İmam Malik Allah ona rəhmət eləsin, dərsindən sonra belə demişdi. Kullu kəlamin fihi məqbulun və mərdudun illə kəlamə sahibi hədəl qabr. Hər bir kəlam, hər bir söz qəbul da oluna bilər, rədd da oluna bilər. Yalnız bu qəbrin sahibinin sözündən başqa. Yəni Nəbi sallallahu aleyhi ve sellem, yəni Peyğəmbəri nəzərdə tutur. Çünki İmam Məlik Peyğəmbər s.ə.v-in məscidində dərs verirdi və qəbir də ona yaxın olduğuna görə işarə eləyir ki, yəni bu qəbrin sahibi, yəni Peyğəmbərimizin s.ə.v-in sözündən başqa
hər biri götürülə də bilər, hər kəsin sözü götürülə də bilər, rədd də oluna bilər. Yalnız Peyğəmbərimizin sözü hər bir halda götürülür. Və lihədə fə innə əhləs-sünnəti vəl-cəmaə, əhləs-sələfiyyə, yəzinunə əqvalən nəsi və əmələhum bimizənəyni lə təlisə ləhumə. Ona görə də əhləs-sünnə vəl-cəmaə, sələfiyyə, əhli, insanların sözlərini və əməllərini iki mizanla, iki tərəzi ilə ölçürlər. Bunun üçüncüsü yoxdur. وَذَانِكُمُ الْمِيزَانَانِ هُمَا النَّصُ وَالْإِجْمَعِ Və bu iki mizan, iki tərəzi də nədir? Birincisi, nas, yəni dəlil, yəni Quran və ya sünnədən olan dəlil. İkinci mizan isə icma. فَالنَّصُ يَشْمَلُ الْكِتَابَ وَالسُنَّةَ فَمَنْ وَافَقَ نَصًا اَوْ اِجْمَاعًا قُبِلَ مِنْهُ وَمَنْ خَالَفَ نَصًا اَوْ اِجْمَاعًا رُدَّ عَلَيْهِ قَوْلُهُ وَفِعْلُهُ Və nas deyiləndə həm Quranı, həm sünnəni şamil eləyir və kim ki nasa, yəni Quran və sünnənin dəlillərinə müvafiq olarsa və ya icmaya müvafiq olarsa onun dediyi söz və ya əməl, ondan qəbul olunur. Yox, əgər onun dediyi söz və ya etdiyi əməl Quran sünnəyə, yəni nasa və ya icmaya müxalif olarsa, onda bu ondan rədd olunur, qəbul olunmaz. Bil ədillə, yəni dəlilləri ilə, çünki müəllif deyib ki, İslam dinini dəlilləri ilə öyrənmək. Bunun mənası nədir? Əl-vuqufu ində dəlili fit təəbbüd və hədə huvə şartul mütəbəə. Bunun mənası odur ki, ibadətdə, Allaha ibadətdə, Allaha yaxınlaşmaqda dəlildə durmalısan. Yəni, dəlilə yalnız əsaslanmalısan, dəlil haradadırsa orada durmalısan, onu keçməməlisən. Və bu da mütəbəənin, yəni Peyğəmbərimizə sallallahu əleyhi və səlləm tabiçiliyin şərtidir. لأن كل عبادة لا بد لها من شرطين حتى تنال عند الله القبول. Çünki hər bir ibadətin iki şərti var. Əgər istəyirsənsə ki, Allah yanında sənin ibadətin qəbul olunsun, mütləq o ibadətdə iki şərt yerinə yetirilməlidir. وذانكم الشرطان هما تجريد الإخلاص لله وحده وتجريد المتابعة لرسول الله sallallahu aleyhi və səlləm. Və bu iki şərt də birincisi odur ki, ixlası yalnız Allah üçün tutasan, yəni ibadəti yalnız Allaha eləyəsən. İkinci də mütəbəni, tabiçiliyi də yalnız Allahın rəsuluna sallallahu aleyhi və səlləm eləyəsən. Və sonra da şeyx deyir ki, və hədihil məsələtul ulə və hiyə thələfətü usul sətəti bəd mərifətullahi və mərifətü nəbiyyihi və mərifətü dinil İslam. Deyir, bu məsələ, yəni birinci məsələ elm, çünki orada dedik ki, dörd məsələni öyrənmək, bilmək bizə vacibdir. Birincisi elm idi və kitabın adı var, Sələsət-i Usul, qəbirdə soruşulan üç sual və bunlar da bu birinci məsələdir, elmdir. Və gələcək bu ki, bu Allahı tanımaq, Peyğəmbərini tanımaq və İslam dinini tanımaqdır. Sonra şeyx davam eləyir şərhə və müəllifin sözünü gətirir ki, əl-məsələtü səniyə əl-əməlu bih. İkinci məsələ ona əməl etmək, yəni o elmə əməl etmək. Əş-şərhu, şərh. Və əl-məsələtü səniyə hiyə əl-əməlu bihədə din. İkinci məsələ bu dinə əməl etməkdir. Ey, əl-əməlu bi dinillə, Allahın dininə əməl etmək. Fə innə səmərat əl-ilmi əl-əməlu, fəl-ilmu dünə əməlin, Kəşəcaratin bilə səmaratə ləhə. Çünki, niyə görə əməl etmək lazımdır bu dinə? Çünki, elmin səmərəsi əməldir. Və əməlsiz elm sanki bir bar gətirməyən ağacdır. Qalə Abdullah ibn Məsudin radiyallahu anhu, Künnə lə nətəcavəzu əşrə əyətin min fəmi Rasulilləhi sallallahu aleyhi və səlləmə həttə nətəalləmə mənəhə vəl-əmələ bihə. İbn Məsud, Allah ona razı olsun, belə buyurmuşdu. Biz Allah Rəsulunun sallallahu əleyhi və səlləm ağzından 10 ayə öyrənərdiksə, onu mənasını öyrənmədən və ona əməl etmədən keçməzdik. Yəni demək istəyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin hansı ayələri eşidərdilərsə, dərhal onu öyrənərdilər və təfsirini, yəni öyrənərdilər və onu əməl edərdilər, sonra digər 10 ayəyə keçərdilər. Yoxsa ki, ancaq hamısını öyrənib oturmazdılar. Öyrənən kimi mənasını, təfsirini öyrənərdilər və əməl edərdilər. Fəqalə, həmçinin belə demişdi İbn-i Məsud,
kunna nata'allamul ilma vel amala. Biz həm elmi, həm də əməli öyrənərdik. Fə innəl ilmə ma'al amali sahihi bi şurutihi hüccətun lil abdi indallahi əzzə və cəl. Və şeyx deyir ki, həqiqətən ilm və şərtləri ilə olan, yəni səhih əməl insanın Allah yanında olan hüccəti, onun sanki dəlili hüccətidir. İzə cəmə ilmun və əməlun sahihun bi şartihi səbiqin, kənə zəlikumul ilm hüccətən lil abdi ində Rabbi. Əgər insanda ilm və şərtləri yerinə yetirilən əməl, yəni bayaq saydığımız iki şərt, İxlas və Peyğəmbər s.ə.və tabiçilik, bu iki şərtin olduğu əməl və ilm bir yerdə olarsa, onda bu, insanın Allah yanında hüccəti olar. Və idə təxallafə anil ilmil əməlu, kənəl ilmu hüccətən aləl əbd. Yox, əgər insanın ilmi olarsa, amma əməli olmazsa, onda onun o ilmi insanın əleyhinə hüccət olar. Və kənəl insanu şəbihən bil mağdubi aleyhim və humul yəhud. Və o halda, əgər əməlsiz ilm olarsa, insan Allahın qəzəbinə uğramışlara oxşayar və onlar da yəhudlərdir. Necə ki, Fatihə surəsində gəlib. Summu mağdubən aleyhim liənnəhum ləm yə'məlu bi ilmihim. Onlar niyə görə mağdub aleyhim adlandırıblar Allahın qəzəbləndiyi, Allahın qəzəbinə uğramışlar? Çünki onlar bilirdilər, elmləri ola-ola o elmlərinə əməl etməmişlər. Və in kənə əməlun bidun ilmin, kənəl cəhlu və təxabbutu fil ibadə. فأصبح الإنسان شبيها بالنصارى لأنهم يعبدون الله على جهل وضلال. Yox, əgər əksinə olarsa, ilm olmazsa və ilmsiz əməl olarsa, onda ibadətdə cahillik və qarışıqlıq olar. Və insan kimə oxşayar? Nəsranilərə, xristianlara oxşayar, çünki onlar Allaha cahillik və zəlalət üzərində ibadət edirlər və bu da Fatihə surəsində Vələd-dalin, yəni zəlalətdə olanlar, bu da bilirsiniz ki, nəsranilər nəzərdə tutulur. Ondan sonra davam eləyir şeyx və deyir ki, وَفِي الْحَدِيثِ الصَّحِيحِ Səhih hədisdə gəlib ki, يُجَاءُ بِالرَّجُلِ يَوْمَ الْقِيَامَةِ فَيُلْقَى فِي النَّارِ Qiyamət günü bir kişi gətirilir və cəhənnəmə atılır. فَتَنْدَلِقُ أَقْتَابُهُ Və onun bağırsaqları sürətlə tökülür, finnar, yəni oda tökülür. Yəni onu gətirirlər, atırlar oda və onun bağırsaqları tökülür. Fəyəduru kəmə yəduru l-ximaru bir rəhəh və o uzunqulağın, yəni dəyirman daşı ilə, yəni dəyirman aləti ilə fırlandığı kimi fırlanır. Fəyəcdəmü əhlün nəri əli və cəhənnəmdə olanlar onun ətrafına toplaşırlar. Fəyəqulunə Ey fulan, mə şənuk, deyirlər ki, ey fulan kəs, sənə nə olub? Əleysə kuntə təmurunə bil məruf və tənhə anil munkar, məyər sən bizə yaxşılığı əmr eləyib, pisliydən çəkindirmirdinmi? Qalə kuntu əmurukum bil məruf və lə ətih və ənhəkum anil munkari və ətih. Deyir, mən sizə yaxşılığı əmr eləyirdim, lakin özüm onu eləmirdim və sizi pisliydən çəkindirirdim. Lakin özüm onu eləyirdim. Və sonra şeyx deyir ki, və qadimən qalu, keçmişdə belə bir söz olub ki, və alimun bi ilmihi ləm yə'mələn muəzzəbun min qabl ubbədil vətən. Bildiyinə əməl etməyən alim bütlərə ibadət edənlərdən öncə əzab olunacaq, əzab veriləcək ona. Hədihil məsələtü səniyyətü bə'dəl ilmi kənə əl-əməl bih. Bu da İkinci məsələdir, elmdən sonra gələn məsələdir ki, ona əməl etmək. Əl-məsələtü səlisətü əd-dəvətü iləyh. Üçüncü məsələ ona dəvət etmək. Bu elmə, bu öyrəndiyi və dəvət etmək. Və şeyx deyir ki, əlimə fəəmil. Bildi və əməl etdi. Fəkənə əliyhə ən yədu'u ilə dini ləzi mənnəllahu əleyhi bimərifətihi vəl-əməl bih. Və onun üzərində olan odur ki, bildiyi və əməl etdiyi şeyə dəvət eləsin. Allah Taala ona lütf eləyib, ona öyrədib və əməl etməyə müvəffəq eləyib və onun boynundakı vacib də odur ki, insanları da buna dəvət eləsin.
Və min hunə nəqul mə ədəbü dəiyə. Və burada şeyx deyir ki, bu yerdə deyirik, dəvətçinin ədəbləri nədir? Lidəiyyəti iləllahi ədəbun kəsirətun və ləalənə nəzkuru əhəmməhə. Allaha dəvət eləyənin, dəvətçinin bir çox ədəbləri var və onlardan ən mühümlərini qeyd edirik. Əvvələn, əl-xirsu alə hidayətin nəs və təbliğihim dinəllah. Birinci ədəb odur ki, insanların hidayətinə həris olmaq və onlara Allahın dinini çatdırmağa həris olmaq. Səniyən, əl-rifq. İkinci, mülayimlik. Fə innə rifqə ləm yəkun fi şeyin illə zənə və ləm yunzə min şeyin illə şənə. Və mülayimlik hədisdə keçdiyi kimi, hansı bir şeydə olarsa onu bəziyər, hansı bir şeydə olmazsa, ondan götürülərsə, onu pis eləyər. Səlisən, əl-xikmə. Üçüncü ədəb nədir? Hikmət. Rabiən, əl-məvizatul həsənə. Gözəl sözlə möizə eləmək, xatırlatmaq. Xamisən, beşinci, əl-mücadələtü billətihiyə əhsən. Yəni, yaxşı üslubla, gözəl sözlə mücadilə etmək. Və hikmətü hiyə vəd'u şeyi fi məvdi'ih. Hikmət nədir? Bir şeyi öz yerinə qoymaq deməkdir. Yəni, hər bir şeyi yerli yerində eləməyə hikmət deyilir. Və məvizatul həsənə, gözəl möizə nədir? Ət-tərğibu və tərhib, rəğbətləndirmək, yəni yaxşı şeylərə rəğbətləndirmək və pis şeylərdən də qorxutmaq, çəkindirməkdir. Deyir ki, yüstəəməlu kullən minhumə fi məvdi'ih. Onlardan hər biri öz yerində istifadə olunmalıdır. Yəni, lazım olan yerdə insanları rəğbətləndirməlisən, onlara cənnətdən danışmalısan, Allahın rəhmətindən, Allahın mükafatından, nemətlərindən danışmalısan, lazım olan yerdə isə cəhənnəmdən, cəhənnəm əzabından, qəbir əzabından, Allahın əzabının şiddətli olmağından danışıb onu qorxutmalısan. Uval mücadələtül həsənətü əv billəti hiyə əhsən, gözəl şəkildə mücadilə etmək isə nədir? İzə kənəl məd'uvu nəhtəcu ilə mücadilə. Bu, o halda olur ki, əgər sənin dəvət etdiyin şəxs mücadiləyə ehtiyacı var. Yəzilu ənhu şübəh. Ondan şübhələri çıxardırsan, qovursan, yox edirsən. Və yəsluku əqrəbə tariqin li vusulil haqqı iləyh. Və sən onu haqqı çatdırmaq üçün ən yaxın yolu seçirsən. Kəmə qalə Teala, Udu'u ilə səbili Rabbike bil hikməti vəl məuizatil həsənə və cədilhum billəti hiyə əhsən. İnnə Rabbəkə huvə ələmu bimən dallə ən səbili və huvə ələmu bil mühtədiyin. Necə ki, Allah Teala buyurub, fikir verin, dəvətçinin ədəblərinə fikir verin. Deyir ki, Rəbbinin yoluna hikmətlə və gözəl möizə ilə dəvət et. Və yaxşı şeylə, yaxşı sözlə, yəni yaxşı yolla onlarla mücadilə et. Həqiqətən, onun yolundan azanları tanıyan da səni Rəbbindir və hidayət olunanları da tanıyan səni Rəbbindir. Yəni, ən yaxşı tanıyan sənin Rəbbindir. Qaləl Həfiz bin Kəthir Yəqulu Teala əmiran rəsuləhu Muhammedən sallallahu aleyhi və səlləm ən yəd'u əl-xalqa iləllah bil-hikmə. İbn Kəthir, Allah ona rəhmət eləsin, deyir ki, Allah Teala öz peyğəmbəri, öz elçisi Muhammedə sallallahu aleyhi və səlləm əmr edərək insanları Allaha hikmətlə dəvət etməyi deyir. Qaləb ibn Cərir, İbn Cərir isə deyir, və huvə mə ənzələhu aleyhi minəl-kitəbi və sünnə. Bu, Allahın öz peyğəmbərinə nazil elədiyi, kitabda və sünnətdə nazil elədiyi şeydir. وَالْمَوْعِظَةِ الْحَسَنَةِ اَيْ بِمَا ف۪يهِ مِنَ الزَّوَاجِرِ وَالْوَقَعِ بِالنَّاسِ ذَكِّرْهُمْ بِهَا لِيَحْذُرُوا بَأْسَ اللّٰهِ تَعَالَى Və gözəl möizə də nədir? İnsanlara təsir eləyən şeylərdir ki, bunları onlara xatırlat ki, onlar Allahın əzabından qorunsunlar, çəkinsinlər. Sonra deyir ki, وَقَوْلُهُ وَجَادِلْهُمْ بِالَّتِي هِيَ أَحْسَنِ Yaxşı ilə, yaxşı sözlə, yaxşı üslubla onlarla mücadilə elə. Ey mən ihtəcə minhum ilə münazaratin və cidəl. Yəni, sən dəvət etdiklərindən kimin münazirəyə, mücadiləyə, mübahisəyə ehtiyacı varsa, başqa-başa düşmürsə, hansı şübhələri varsa və s. onlarla gözəl şəkildə mücadilə elə. Fəliyəkun bil vəcihil həsən, gözəl üzlə olsun. Bir rifq və lin, yumşaqlığından olsun, mülayimliyindən olsun. Və hüsnül xitab və gözəl xitabla, gözəl müraciətlə olsun, gözəl sözlə olsun. Kəmə qal,
ولا تجادلوا أهل الكتاب إلا بالتي هي أحسن إلا الذين ظلموا منهم. Necə ki Allah Taala buyurub ki, kitab əhlini, yəni Yahudi və Xristianları yalnız gözəl olan şeylə onlarla mücadilə eləyin, yalnız zülm edənlərdən, onlardan zalım olanlardan başqa. Yəni dəvətdə insan nə etməlidir? Gözəl sözlə, hikmətlə, gözəl nəsihətlə dəvət eləməlidir. فَأَمَرَهُ تَعَالَى بِلِينِ الْجَانِبِ كَمَا أَمَرَ مُوسَى وَهَارُونَ عَلَيْهِمَا السَّلَامُ حِينَ بَعَثَهُمَا إِلَى فِرْعَوْنَ فَقَالَ فَقُولَا لَهُ قَوْلًا لَيِّنًا لَّعَلَّهُ يَتَذَكَّرُ أَوْ يَخْشَى. Və deyir ki, Allah Taala Muhammed sallallahu əleyhi və səlləmə yumşaq olmağı əmr etdi. Necə ki Musa və Harun peyğəmbərlərə əleyhissəlam onları Firavunun yanına göndərəndə buyurmuşdu ki, ona yumşaq söz deyin ki, bəlkə xatırlayar və qorxar. Təsəvvür edin, insanların bəlkə ən zalımı olan, ən azmışı, ən tağutu olan Firona Allah Taala iki peyğəmbərini dəvət üçün göndərdikdə onunla yumşaq olmağı əmr eləmişdi. Və qavluhu inna rabbaka huwa a'lamu biman dalla an sabilihi wa huwa a'lamu bil muhtadin. Və ayənin sonundakı Allah Taala buyurur ki, həqiqətən onun yolundan azmışları da hidayət olunanları da ən yaxşı tanıyan Rəbbindir. Ey qad alimeş şaqiyə minhum və səid. Bunun mənası odur ki, sənin Rəbbin insanlardan bədbəxt olanında, xoşbəxt olanında artıq tanıyır. Və kətəbə dəlik əyində. Və bunu öz yanında yazmışdı. Və sarağa minhu və yazıb bitirmişdi artıq. Fəd'uhum ilə Allah. Onları Allaha dəvət elə. وَلَا تَذْهَبْ نَفْسُكَ عَلَى مَنْ ضَلَّ مِنْهُمْ حَسَرَاتٍ. Və deyir ki, sən dəvətini elə, lakin onlardan azanları, hansı ki doğru yolu seçməyəcəklər, azacaqlar, onların həsrətini çəkmə. فَإِنَّهُ لَيْسَ عَلَيْكَ هُدَاهُمْ. Çünki onların hidayəti sənin əlində deyil. إِنَّمَا أَنْتَ نَذِيرٌ. Sən yalnız xəbərdar eləyənsən, عَلَيْكَ الْبَلَغُ. Sənin üzərində yalnız təbliğ eləməkdir, çatdırmaqdır. Və əleynə hisab və hesab isə Allah Taala-ya aiddir. Necə ki buyurub, innəkə lə təhdi mən əhbəbd. Sən istədiyin kəsə, sevdiyin kəsə hidayət verə bilməzsən. Yəni, bilirsiniz ki, hidayətin iki növü var. Bu ayədə nəzərdə tutulan hidayətü təvfiq, yəni müvəffəqiyyət hidayətidir. Yəni, sən hidayət verə bilərsən, necə, nə mənada? Yəni, hidayət yolunu göstərə bilərsən, düzgün yolu göstərə bilərsən, dəvət eləyə bilərsən. Lakin hidayətin özünə müvəffəq eləyən, düzgün yola müvəffəq eləyən kimdir? Allah Taaladır. Və əgər sən kimisə dəvət eləyirsənsə, düzgün yollardan, düzgün səbəblərdən istifadə eləyirsənsə və o heç bir halda sənin dəvətini qəbul eləmirsə, sən onun həsrətini çəkmə, özünü qınama. Demək ki, Allah Taala hələ onun hidayət olunmasını istəmir, ona bu hidayəti müvəffəq eləmir. Sədisən əl-fiqhu. Demək, qabaqda dedik ki, dəvətçinin ədəbləri və beşini saydıq. Bunlar birincisi, həris olmaq dəvət eləməyə, insanın hidayət olunmasına həris olmaq. İkincisi, mülayim olmaq. Üçüncüsü, hikmət, hikmətli olmaq. Dördüncüsü, gözəl moizə, gözəl nəsihət. Beşincisi, gözəl şəkildə mücadilə, mübahisə etmək. Ondan sonra gəlir altıncı, əl-fiqh. Fiq, başa düşmək, anlamaq. Və huva ilmuhu bil ma'murati vəl mənhiyyət. Və bu da dəvətçinin qadağan olunmuş şeyləri və əmr olunmuş şeyləri bilməsidir. Yəni, dəvət eləyənin elmi və fiqhi olmalıdır. Səbiən bəyənül haqqı linnəsi və həssuhum aleyhi bil ədillə. Və bəyənül batili eydan və təhzirun nəsi minhu bil ədillə. Yeddinci ədəbdə odur ki, insanlara haqqı çatdırmaq, bəyan eləmək və ona rəğbətləndirmək dəlillərlə olmalıdır və həmçinin insanları batildən çəkindirmək, batili onlara bəyan etmək də dəlillərlə olmalıdır. Səminən 8-ci ədəb, əllə təzhəbə nəfsuhu həsrat alə mən ləm yəqbəl hudəllah. Bayaq dediyimiz kimi ki, əgər kim Allahın hidayətini qəbul eləmirsə, ona həsrət çəkməməlidir. Fəzəlikum mimmə nəhəllahu nəbiyyəhu sallallahu aleyhi və səlləm anhu.
Çünki Allah Taala öz peyğəmbərini bundan çəkindirmişdi, bunu qadağan eləmişdi. Lənnəhu qazat hikmətullah və sünnətullah. Ənnəhu yahya men hayya an beyinə və yəhləku men hələkə an beyinə. Yəni Allah Taalanın hikmətidir ki, bu Ənfal surəsindəki ayəyə işarə edir şeyx. Allah Taala buyurub ki, liyəhlikə men hələkə an beyinə və yahya men hayya an beyinə. Yəni ki, həlak olan da qoy açıq aydın dəlil üzərində, beyinə üzərində həlak olsun, yaşayan da qoy açıq aydın dəlil üzərində yaşasın. Yəni ki, iman gətirəndə, iman yolunu seçəndə, küfr yolunu seçib kafir olanda qoy bunu açıq aydın dəlillər üzərində, hüccət üzərində yəni eləsinlər. Yəni sən insanlara Allahın yolunu çatdır, tam şəkildə çatdır, dəvət elə, ondan sonra bu açıq aydın hüccət üzərində kim istəyərsə iman yolunu seçər və Allah Taala onun mükafatını verər. Kim də istəməzsə küfür yolunu seçər və Allah Taala onun əzabını verər. Bu da oldu, demək 8-ci ədəb. Təsiən, ət-təsaddi li şübəhil mubtilinə və əhlil əhva və radduha bil quvva və təhzirun nəsi minhə. 9-cu ədəb də odur ki, dəvətçi batil əhlinin azdıranların, bidət əhlinin, hava əhlinin şübhələrinə hazır olmalı, şübhələrinə qarşı çıxmalı və onları qüvvətlə rədd eləməlidir və insanları onlardan çəkindirməlidir. Fənnəbi sallallahu əleyhi və səlləm fəalə zəlikə. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu etmişdi. Vəlnəxuz misalan vahidə. Və biz bir misala baxaq. Fəinnəhu hinə xaraca ilə Hüneyn bədəl fəth. Peyğəmbər sallallahu əleyhi və səlləm fətihdən sonra Hüneynə çıxanda marran nas alə şəcərətin yuqalu ləhə zət əmvat. Zət əmvat. İnsanlar zətu əmvat adlanan bir ağacın yanından keçirlər. Kəmə fil hədis. Necə ki bu hədisdə gəlib ən Əbi Vaqidin Leysi, Əbu Vaqid Leysi rəvayət eləyir ki, ənə Rasulullah sallallahu əleyhi və səlləmə ləmmə xərəcə ilə Hüneyn marrə bi şəcərətin lil müşrikinə yuqalu ləhə zətu əmvat. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Hüneynə çıxdıqda müşriklərin zətu əmvat adlanan, yəni asılmış şeylərin olduğu ağac, müşriklərin belə bir ağacı olur və onun yanından Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri ilə keçir. Yu'alliquna alayha aslihatahum. Və müşriklər silahlarını o ağaca asardılar. Fəqalu ya Rasulullah. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında olan bəzi səhabələr deyir ki, ey Allahın elçisi, ic'al lana zati anwatin kama lahum zati anwat. Bizə də onlarda olduğu kimi belə bir ağac, zati anwat elə. Fəqala nəbi sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, subhanallah. Hədə kəmə qalə qavmu Musa, deyir, subhanallah, bu Musanın qövmünün dediyi kimidir. İcəllənə iləhən kəmə ləhum əlihə. Necə ki, onlar demişdi Musaya ki, onların ilahları olduğu kimi bizə də ilahlar seç. Vəllədi nəfsi biyədih lətərkəbunnə sünnətə mən kənə qabləkum. Və Peyğəmbər sallallahu aleyhi ve sellem and içərək deyir ki, nəfsim əlində olana and olsun ki, siz sizdən qabaqkilərin yolunu tutacaqsınız. Yəni onların yolu ilə gedəcəksiniz. Qala ibnül Qayyim rahimehullah və fi hadhihi cümləti min al-fawaid anna ma yef'aluhu man ya'taqidu fil ashjar wal qubur wal ahjar min at-tabarruk biha wal 'ukuf 'indaha wal zabh laha huwa ash-shirk. İbn Qayyim Allah ona rəhmət eləsin demişdi ki, bu cümlədə, yəni bu hədisdə faydalar var. Və onlardan biri də odur ki, kim ki bu ağaclara, qəbirlərə, daşlara inanırsa və onlara təbərrük edir, bərəkət gözləyirsə, kim ki orada qalır, o daşların, ağacların üstündə etiqaf eləyir, onlara qurban kəsir, bu deyir şirkdir. Bunları eləmək şirkdir. Və lə yəqtar bil əvami vəttağam və deyir ki, insan gərək Yəni, bunları eləyənlərə aldanmasın. Bunu eləyən cahillərə, avamlara aldanmasın. Və lə yəstəbid kəvnə hədə şirkən. Və bunun şirk olmasını insan gərək uzaq tutmasın. Yəni, inansın ki, bu şirkdir. Və təqa'u fi hədəhil ümmə. Və bilməlidir ki, bu, belə şeylər bu ümmətdə də baş verir. Yəni, şirk əvvəlkilərdə necə baş veribsə,
bu ümmətdə də baş verir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, siz, yəni ümmətə dav eləyərək, yəni siz də əvvəlki qövmlərin yolunu gedəcəksiniz. Yəni sizdən bəziləri də şirkə düşəcək. Fə idə kənə bəzu səhabəti zannu zəlikə həsənən, atalabuhu minənnəbi sallallahu əleyhi və səlləm, hətta bəyyənə ləhum ənə zəlikə ki, qovli bəni İsrail icəllənə iləhə, fə keyfə bi qeyrihim mə qaləbətil cəhli və bu'udil əhdi bi əsərin nubuva. Və şeyx fikir verir burada nə deyir? Deyir ki, bu əgər bəzi səhabələrin başına gəldisə, düzdür, İslamda yeni olan səhabələrin başına gəldisə, onlar bu şirki gördüyüdə düşündülər ki, bu yaxşı şeydir və Peyğəmbər sallallahu əleyhi və səlləmlə onlar üçün də eləməsini istədilər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onlara bəyan elədi ki, bu Musanın qövmünün ona dediyi kimidir ki, bizə Allahdan başqa ilah seç. Yəni bu şirkdir. Deyir, əgər bu səhabələrin bəzilərinin başına gəlibsə, onda başqaları görnəcə, yəni bu ümmətdən başqaları, hansı ki peyğəmbərlik vaxtından artıq əsrlər keçib və insanların çoxunda cahillikdir. Əgər səhabələrin bəziləri buna düşmüşsə, bəs indiki dövrdə bizim insanlar necə düşməsin? Təbii ki, bizim dövrdə də müsəlmanların arasında bu cahillik var və çoxdur. Və fiyhə ənəl i'tibara fil əhkəmi bin məani lə bil əsmə. Və həmçinin bu hədisdə, bu cümlədə faydalardan biri də odur ki, hökmlərdə, əhkamlarda əsas götürülən mənasıdır, adı deyil. Yəni, sən bir hökmə nə ad verirsənsə ver. Sən o ağaca ilah demə, büt demə, nə ad verirsənsə ver. Rətu anvaddi və s. Yəni, onun heç bir fərqi yoxdur. Əsas odur ki, onun mənasıdır. Hökm onun mənasına görə verilir ki, bu mənası şirkli demək haramdır. Sən götürüb, məsələn, haram olmuş içkiyə, arağa, götürüb hər hansı bir başqa ad versən, o deməkdir ki, onun adı araq deyil, artıq olar. Yox. Aydındır. Və lihədə cəalə nəbiyyü sallallahu aleyhi və səlləm talbətəhum kətalbət bəni İsrail. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm onların tələbini bəni İsrailin tələbi kimi elədi, onu oxşatdı. Və ləm yəltəfit ilə kəunihim səmmauha zətə ənvat. Və onların o ağaca zətə ənvat deməklərinə fikir vermədi. Fəl müşriku və insəmmə şirkəhu məsəmmə kəmən yüsəmmi duəl əmvati və zəbhə ləhum və nəzrə və nəhu zəlikə təzimən və məhəbbətən fə inə zəlikə hu şirk və insəmməhu məsəmmə və qıs ələ zəlik. Və deyir ki, şirk edən, yəni müşrik, öz şirkini nə istəyir adlandırsın. Necə ki, ölülərə dua edənlər, onlara qurban kəsənlər, onlara nəzir verənlər və s. bu şirkləri eləyənlər bunu şirk adlandırmırlar ki, bunu deyirlər ki, biz zəmətləndiririk, təzim eləyirik bu salih insanları və onlara sevgimizi bir uzə veririk. Onlar bu adı verirlər. Lakin bu nəyi dəyişir? Heç nəyi. Çünki həqiqətdə bu şirkdir. Nə adı verirsə, versin. Və bunu da başqa məsələlərə də qiyas elə. Yəni, əsas götürülən hökmlərdə ad deyil, onun mənasıdır. Və fiyhə ənə mən ubidə fəhüvə iləhun liənə bəni İsrailə və ləzine səəlün nəbiyyə sallallahu aleyhi və səlləm ləm yuridu minəl əsnəmi və şəcərəti əlxalqə və rizq və ya və rəzq və innəmə aradul bərəkə və l'ukuf əindəhə fəkənə zəlikə ittixadən ləhu məə Allahi Teala. Və fikir verin, bu da çox mühüm faydadır. Şeyx deyir ki, daha doğrusu bu İbn Qeymin sözüdür, deyir ki, bu hədisdə daha bir fayda da odur ki, kimə ki ibadət olunursa, o ilahdır. Çünki Bənu İsrail və həmçinin də Peyğəmbər sallallahu aleyhi və səlləmdən bunu istəyənlər, onlar bu bütlərdən və ya ağacdan yaratmaq, ruzi vermək istəməmişdilər ki, onlardan bərəkət, onların üzərində qalmaq, etiqaf etmək istəmişdilər. Və bu da nə idi? Musa əleyhissalamda, Muhammed sallallahu aleyhi ve sellem, hər ikisi də bunu nə hesab elədi? Allahla bərabər başqa bir ilahı ilah seçməyi hesab elədilər. Aydındır, yəni şirk ancaq rububiyyətdə olmur ki, məyər gedib ağaclara ibadət eləyənlər, daşlara və s. qəbirlərə, məyər onlar etiqad edirlər ki, yaradan, ruzi verən bunlardır. Yox, demək olar hamı etiqad edir ki, yaradan da, ruzi verən də Allahdır. Lakin
ibadətdən eynilər, Allaha şirk qoşurlar onlarla və bu da ona görə də nədir? Bu şirk qoşduqları şeylər onların Allahdan qeyri özlərinə seçdikləri ilahlar sayılır. Batil ilahlar. Və sonra da Şeyx Ubeyd, Həfizahullah, şərhində davam edəyək, deyir, Həkəzə siratü sələfi salihi minə sahabəti və təbi'in, fə innəhu xinəmə tətərəvvacu bidətun və təntəşiru yuvacihunəhə bi şiddə. Və deyir, bu da sələfi salihin, səhabələrin və tabiinlərin sirasıdır, yolu belədir. Onlar deyir, görəndə ki, bir bidət ayaq açıb yeriyir, yayılır, onlar qüvvətlə, şiddətlə ona qarşı çıxırlar. Və min zəlikum ənəhu ləmmə azhara Ma'bəd bin Xalid əl-Cuhani məqalətəl qadar bil Basra və buna misal olaraq da gətirir ki, Ma'bəd bin Xalid əl-Cuhani qədər mövzusunu, yəni qədəri inkar eləməyib Bəsrədə çıxartdıqda istənkarahən nəs, insanlar bunu inkar elədilər. Və cəə bəğdü təbi'inə ilə ibn-i Umara radiyallahu anhümə və kənə mimmən bəqiyə min əshabi Rasulillahi sallallahu aleyhi və səlləm. Və bəzi təbiinlər İbn Ömərin, Allah ondan da atasından razı olsun, yanına gəldilər. Çünki o vaxt sağ qalan səhabələrdən biri idi İbn Ömər və onun yanına gəlirlər. O əxbaruhul xabar və ona bunu xəbər verirlər ki, Bəsrədə bir insan çıxıb, qədəri inkar eləyir və buna dəvət eləyir. Fəqalu, yə Əbə Əbdürrəhmən, zahar indənə unəsün yəquluna lə qadar vəl-əmru unuf. Deyirlər ki, ey Əbu Əbdürrəhmən, bizdə bir insanlar çıxıb ki, deyirlər, qədər yoxdur və iş, yəni baş verən hər bir şey də yəni qədər olmadan baş verir, yəni belə deyək, öz başına baş verir. Qalə ləhum, əxbiruhum, ənni bəriun minhum və ənnəhum buraəu minni. Və İbn Ömər də deyir ki, onlara xəbər ver ki, mən onlardan bəriyəm, uzaqam, onlar da məndən uzaqdılar, bəridilər. Vallahi, ləu kənə li əhədihim, mitlə uhudin zəhəbən, fə ənfəqahu fi səbilillahi, mə tuqubbilə minhu, hətta yu'minə bil qədəri, xeyrihi və şərrihi. Sonra da and içərə deyir ki, Allaha and olsun ki, əgər onlardan birinin uhud qədər qızlı olarsa, və o, onu Allah yolunda xərcləyərsə, qədərə, qədərin xeyrinə və şərinə iman etməyincə, bu, ondan qəbul olunmaz. Zəcarun şədidun ciddən və şeyx dedir ki, bu, çox qüvvətli çəkindirmədir. Çünki, görürsünüz, İbn Ömər ilk dəfə eşidir ki, belə bir bidət çıxıb və görün necə şiddətlə onu rədd edir ki, onlara xəbər verir ki, mən onlardan uzaq, onlar məndən uzaqdır və and içir ki, onlar bu halı ilə qədərə iman gətirməyincə, istəyir Uhud dağı boyda qızılını sədəqə versinlər, onların heç bir əməli, heç bir ibadəti qəbul olunmayacaq. Aydındır. Sonra şeyx keçir 4-cü məsələnin şərhinə. Vəl-məsələtü rabi'ə, əssabru ələl-ədəfi. 4-cü məsələ bu yolda olan əziyyətə səbir eləməkdir. Əşşərh, yəni fi dinilləh, yəni Allahın dinində səbir etmək. Fə innəhu kullə məkənin və zəmənin yəlxəqud duətə iləllahi ələ basirətin ədə. Deyir ki, çünki hər bir vaxt və hər bir yerdə Allaha bəsirət üzərində dəvət eləyənlərə əziyyət verilir. Həmişə dəvətçilərə əziyyət verilməlidir. Ləkinnəhu yaxtəlifu bi ixtiləfi zəməni vəl-məkən. Lakin zaman və məkandan asılı olaraq bu əziyyət fərqlənir. Fəidə kənəti sünnətü qəviyyətən vəl-əqidətü sələfiyyətü qəviyyətən qəlləl əzə. Yəni, o yerdəki, o vaxtdakı sünnə insanlar arasında güclüdür və sələfi əqidəsi insanlar arasında güclüdür, bu əziyyət az olur. Fə idə da'ufət fin nüfusil əqidə və da'ufət təməssükü bis sünnə, istəğrabət dəiyyə ilə sünnə və ilə təsxihil mütəqəd fəyəkthurul ədə. Deyir ki, yox, əgər insanların nəfsində əqidə zəif olarsa, sünnədən yapışmaq az olarsa və zəif olarsa, dəvətçi sünnəyə dəvət eləyəndə, etiqadı düzəltməyə, düzgün etiqada dəvət eləyəndə ona qarşı əziyyət də çox olur. وَالَّذِي يُرِيدُ أَنْ يُقِيمَ حُجَّةَ اللَّهِ عَلَى الْعِبَادِ يَجِبُ أَنْ يَصْبِرُ Kim ki Allahın hüccətini insanlara çatdırmaq istəyirsə, o üzərinə olan vacib odur ki, səbir eləsin. تَأَسِّيًا بِرَسُولِ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ وَبِالْمُصْلِحِينَ مِنْ أَئِمَّةِ الْهُدَى مِنَ الصَّحَابَةِ وَالتَّابِعِينَ وَمَنْ بَعْدَهُمْ Və bunu peyğəmbərimizə özünü oxşadaraq eləməlidir. Və həmçinin də səhabələrdən, təbiinlərdən və onlardan sonra gələn islahçıların
yoluna tabi olaraq bunu eləməlidir. Yəni həm peyğəmbərimiz sallallahu əleyhi və səlləm, həm bütün peyğəmbərlər və bütün dəvətçilər, səhabələr, təbiinlər və s. hamısına əziyyət verilib və hamısının da yolu nə olub? Bu əziyyətə səbr eləmək. Və bugünkü gündə də dəvətçi onların yolu ilə gedərək, onlardan nümunə götürərək ona verilən əziyyətlərə səbr eləməlidir. Və lihədə təcidu əksərən nəsi bələən əl-ənbiyyə. Summəl əmsələ fəl-əmsələ. Ona görə də ən çox bəlaya, müsibətə uğrayan insanları baxsan, görərsən ki, onlar peyğəmbərlərdir. Sonra isə onlardan aşağıdakilər, sonra onlardan aşağıdakilər. Yəni, kim ki imanı, kimin ki Allah yanında mənziləsi ən yuxarıdırsa, o ən böyük əziyyətlərə məruz qalır. Ondan biraz aşağı, biraz aşağı və s. belə. Yəni, hər kəs öz imanına görə, öz dininə görə, dininin gücünə görə əziyyətə məruz qalır. Min ətbəihim minə duəti iləllahi alə basira. Yəni, peyğəmbərlərdən sonra gələn, əsirət üzərində Allaha dəvət edən hər bir dəvətçi əziyyətə məruz qalır. Vəl insanu hinəmə yətəcənnədu dəiyyətən iləllah iləl-hudə və dinil haqq qad yəstəşiru qurbə. Deyir ki, insan Allah yoluna, Allaha dəvət edəndə, yəni özünü hazırlayanda ki, mən Allah yoluna dəvət edən olacam, həmçinin Allahın hidayətinə və haqq dinə dəvət edəcəm insanları, ola bilər ki, qəribliyə düşsün, özünü qəribli hiss eləsin. Və təntəbuhul vəhşə və ona deyir, təklik, ona yəni üz versin. Liqillətis səlikinə məhu, çünki onun yolunu gedən, onunla bərabər olan insanlar az olacaq. Və kəsratil müxalifin elə və ona müxalif olanlar isə çox olacaq. Və ləkin hədə lə yadurru. Lakin bu ona heç bir zərər vermir. Yəni, bunun ona heç bir zərəri yoxdur. Fəinəhu lə yəcuzul iqtiraru bil kəsrati və lə zuhdu fil qillə. Çünki çoxluğa aldanmaq və azlığa zahidlik etməyə icazə əl deyil. Aydındır, sən əgər haqdır, sən bilirsən ki, bu məsələdə Quran və sünnə budur. Və sən haqq üzərindəsən, haqq etiqad üzərindəsən və buna dəvət eləyirsən, əgər bütün dünya belə buna müxalif olsa, sənə qarşı çıxsalar, yenə də sən onların çoxluğuna aldanmamalısan. Hədi ihtəl məsəlilət istanbataha şeyx rəhməhullah fi kitabı təvhid fi məsəilihi alə bəb mən haqqaqat təvhidə dəxiləl cənnətə bi qeyri hisəb. Və deyir ki, bu məsələ müəllifin, Şeyx Muhammed ibn Abdülvahabın, Allah ona rəhmət eləsin, kitab-ı tövhiddə kim tövhidi həyata keçirərsə, təhqiq edərsə, hesabsız cənnətə girər babında gətirdiyi məsələlərə, faydalara, yəni onların içində bir faydadır. Yəni demək istəyir ki, müəllif bu faydanı kitab-ı tövhiddə gətirib və bununla bugünkü dərsimizi tamamlayaq. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyyinə Muhammed.